Mən bunu burada, Cəbrayılda, Araz çayının kənarında deyirəm. Azərbaycan xalqına və bütün dünyaya. Bizə qarşı əsassız ittihamlar cavabsız qalmayacaq. Bu barədə Prezident İlham Əliyev ötən gün Cəbrayılda rayon ictimaiyyətinin nümayəndələri ilə görüşündə bildirib. Bu yaxınlarda İranın hansı əyalət mollası ağzını açıb Azərbaycana qarşı iftiralar uyduranda biz buna fikir vermədik. Amma sonra, əfsuslar olsun ki, rəsmi şəxslər bizə qarşı əsassız ittihamlar irəli sürməyə başlayıblar. Güya ki, Azərbaycan bu bölgələrə İsraili gətirib. Gözlərini açsınlar, görsünlər. Bunlar İsraili burada harda görüblər? Burada bir adam da yaşamır. Sübutları yoxdursa, hər kəs gərək dediyi sözlərə görə cavabdehlik daşısın. Biz imkan verə bilmərik ki, bizə qarşı kimsə əsassız iftira uydursun deyən prezident bildirib ki, biz heç kimin sərhədini pozmamışıq. 1920-ci ilin xəritələri, Çar Rusiyasının xəritələri var. Gəlsinlər, görsünlər sərhəd hardan keçir. Biz harda yerləşmişik, oranı Azərbaycan ərazisi sayırıq və düz edirik. Biz 130 km Azərbaycan-İran sərhədini işğalçılardan təmizlədik. Bu 130 km Ermənistanın işğalı altındaydı. O vaxt burada hansı proseslər gedirdi, onu gələk araşdırsınlar. Biz indi bunu araşdırırıq. Heç kim bizim işimizə burnunu soxmasın. Prezident vurğulayıb ki, biz istəyirik ki, Azərbaycan ilə Ermənistan arasında barışıq olsun, yəni sülh müqaviləsi imzalansın. Azərbaycan tərəfində siyasi iradə var. Ermənistan tərəfində də bu iradə olarsa, iki ölkə özləri heç bir vasitəçisiz bu məsələləri həll edə bilər. Bölgədə uzunmüddətli sülh ola bilər. Türkiyə, Rusiya, Azərbaycan, Ermənistan. Bizim üçün bu format kifayətdir. Kim istəyir qoşulsun, kim istəmir özü bilər. Hər halda bugün Azərbaycana razı olmadan bu bölgədə hər hansı bir təşəbbüs gerçəkləşə bilməz. Dövlət başçısı Cəbrayla çəkilən yoldan da bəhs edib. Vaxtilə Ermənistan rəhbərliyi buraya yol çəkmək istəyirdi. O da onların bütün arzuları kimi yarımçıq qaldı. İndi Cəbrayilə biz yol çəkirik. Bu yoldan Zəngəzur dəhlizində də istifadə olunacaq. Statın sonu. Oktyabrın 4-ü bizim tariximizdə əbədi qalacaq. Çünki oktyabrın 4-ündə Cəbrayil şəhəri işğalçılardan azad edildi və bu qələbənin çox böyük mənası var idi. Çünki ilk dəfə olaraq müharibənin birinci həftəsində şəhər, yəni rayon mərkəzi azad edilmişdi. Bunun çox böyük rəmzi mənası var idi. Bizim ordumuza əlavə güc verdi, inan verdi və bu qələbədən sonra bizim şanlı ordumuz öz tarixi missiyasını digər yerlərdə də icra etmişdir. Cəbrayıllar yaxşı bilirlər ki, müharibənin ilk günündə Cəbrayılın iki kəndi işğalçılardan azad edilmişdir. Böyük Mərcanlı və Nüzgər kəndi və Füzuli rayonunun 4 kəndi və bizim birinci uğurumuz idi. Amma ondan sonra bir həftə ərzində şiddətli döyüşlər getdiyi zaman hər hansı bir yeni yaşayış məntəqəsini azad etmək mümkün olmamışdı. Yəni, müharibənin obyektiv gedişatı bunu diktə edirdi və oktyabrın 3-də Suqovşan və Talış kəndləri, eyni zamanda Cəbrayıl rayonunun bir neçə kəndi işğalçılardan azad edildi. Ordumuza bu əlavə mənəvi güc verdi və oktyabrın 4-də Cəbrayılları və bütün Azərbaycan xalqını mən bu xoş müjdə ilə sevindirmişdim.